Nikahın pozulmasından sonra tərəflər arasında yaranan əsas problemlərdən biri də alimentin ödənilməməsi ilə bağlı olur. Belə ki, bir çox hallarda ata alimenti ödəməkdən boyun qaçırır və ya müəyyən səbəblərdən həmin alimenti ödəmək imkanına sahib olmur. Belə olduğu halda alimenti baba və nənədən tələb etmək olarmı? Aliment deyəndə ağla ilk keçmiş ərlə arvadın uşağa ödənilməli olan pulun davası gəlir. Elə fikirləşirik ki, aliment tələbində tərəflər yalnız ata və ana ola bilər. Bu belə deyil. Alimentin tələb edilməsi mümkün olan şəxslərə valideynlərdən başqa baba və nənə də aiddir. Öz valideynlərindən maddi yardım ala bilmədiyi təqdirdə onun kifayət qədər imkanı olan baba və nənədən aliment almaq hüququ yaranır. Həmçinin orada həmin maddədə digər göstərir ki, yetkinlik yaşına çatmış, lakin əmək qabiliyyəti olmayan şəxslər də baba və nənədən kifayət qədər imkanı varsa aliment almaq hüququ vardır. Vəkil qeyd edir ki, məhkəmə təcrübəsi göstərir ki, həmin iddiaların təmin edilməsində müəyyən incə məqamlar var. Məsəl üçün, ata aliment ödəyə bilmir, ona qarşı icra məmurları tərəfindən inzibati və cinayət məsuliyyətinə cəlb edilir və ondan sonra həmin iddia qaldırdıqda daha məhkəmə tərəfindən təmin olunmaq məcburiyyətində qalır. Baba və nənədən tutulan alimentin miqdarını da məhkəmə müəyyən edir. Qanunun tələbinə görə aliment baba və nənədən ayrı-ayrılıqda da tutula bilər. Nəvələrinin saxlanılmasına görə ödənilən aliment baba və nənənin təqaüdünə və ya digər gəlirlərinə yönəldilə bilər. Eyni zamanda onu da bildirək ki, nəvələri ilə görüşmək istəyən baba və nənə maneçiliklə qarşılaşanda məhkəməyə müraciət etmək hüquqları var. Uşağın babası və nənəsi ilə ünsiyyət hüququnu təmin etmək hakimin səlahiyyətindədir. Məhkəmə tərəfindən müəyyən olunan vaxtlarda nəvə ilə ünsiyyət qurmaq olar. Bu yerdə onu da bildirim ki, müəyyən istisna hallarda alimenti yetkinlik yaşına çatmış bacı və qardaşdan da tələb etmək olur. Hüquqşünaslar deyirlər ki, aliment üzrə çıxarılan qətnamələrdə borclu kimi tanınan şəxslər alimenti ödəmək məcburiyyətindədirlər.